İnşallah bize şahit olarak bizden sonra gelen de bizim namımıza bu yol fethederler, bu dağa çıkarlar. Bizim adımızı bu dağa yazarlar. Birinci arzusunu oğlunuzu yerine getirmek, Allah gösterdi. İkinci arzusunda ben yerine getirmek kararına geldim de. Bu yürüyüşü ben sonra hatırlasını hatırladım. Bu da bu sizin değil. Bu oğlan değil. Şimdiden oturuyor ya. Gel dışarı. Hazırda Şah Yaylağdayıq, Şah Yaylağın qərb istiqamətində. Burada artıq Şah Yaylağdan bu gördüyümüz Şah dağdır, Şah dağ zirvəsidir, onda müxtəlif zirvələr var üstündə. Sonra keçirib, bu Şah Yaylağın sonu ayrılır sağ və sola. Sağ Şah Yaylağın davamıdır, bu çay Şahnabad çayıdır, Qusar çayın başlanğıcıdır. Yəni buradan başlayır, Lazadan sonra Qusar çay olaraq davam edir. Solu isə Yatıq dərədir və orada Yatıq çay var. Bu yatıq dərədə o görsənən hündür Zəfər zirvəsidir. Onun arxasında Bazar düzüdür. Bu hazırda sol tərəfdə Tufandağ massivinin ətəkləridir. Bu da ki, o aşırım, o yəhər kimi olan yer Kuruş aşırımıdır. Kuruş aşırımıdır, oradan Dağıstana keçirir artıq. Kuruş kəndi var orada. Yəni, bura vaxtilə bir bazar olub. Buradan Laza kəndinə, deməli Qəbələnin Lazasına, Qusarın Lazasına, Xınalığa və Kuruşa fayton yolları olub, at yolları, öküz yolları olub və buradakı o bazarda bir ticarət olunur. Ona görə yəni bu dağların adı da Bazar düzü, Bazar yurdu onunla bağlıdır. Amma Şah Yaylağın adı o vaxtı bunu adətən Qaca Abbas, Şah Abbas üçün deyirlər, amma ehtimal var ki, Nadir Şah da olsun. Bu ərazidən Dağıstan yürüş edəndə ordugahı burada qurub. Və ona görə də buranın adı Şah Yaylağ. Xoşu gəlir burada, nə Şah düzü də deyirlər. Şah, bu dağda Şah dağ adı oradan götürür. Şahnabad çay da o Şahın xanımının şərəfinə verilən addır. Belə. Bu dərənin arxasında, bu təpənin arxasında Araz dərə adlı yer var. İlk dəfə Şah dağa oradan qalxıb. Pastuxov adlı geodezist olub, kartografiyada məşğul olan hərbiçi olub, Çar Rusiyası vaxtında oradan qalxıb. Burada da Azərbaycanın ən yüksək gölləri var. Bu Şah dağda Dumanın arxasında Nuh gölləridir. 3750 və 3800 metrlərdə. Pazar düzü zirvəsinin birinci kampındayıq və birinci kampda qalacaq biz. Zirvə yürüşünə birinci kampdan başlayacaq. Hal-hazırda uşaqlar burada çalışırlar, evlərimiz hazırlayırlar. Bura Yatıq dərə adlanır, Yatıq dərə ərazisidir. Metrdən 4466 metr Bazar düzü zirvəsinə gedəcəyik. İnşallah ki rahat gedə bilərik. Amma yolumuz biraz uzun olacaq. Amma əvəzində ikinci kampa yüklə getməli olmayacaq. Əgər indi yüklə ikinci kampa getsəydik, gecə orada qalıb Bazar düzünə daha qısa yolla çata bilərdik. Yükləri qaçmaqdansa burada qalmaq istəmişdik. Bələdçimiz çadırın birini artıq hazır elədi.
son tapşırıqlarını verdi. Hərə öz çadırını qurur, bizim çadırımızı bələkçimiz qurulacaq. Bazar düzünə 17 kilometr buradan. İnşallah ki bu 17 kilometri rahat gedə bilərik. Oradan da Zəfər zirvəsinə. Yürüyüşə qısa qol tişörtlə başlayıb, burdan qalın qurtqaları keçmişəm. Kimdə şey yoxdur? Nə? Adına razı ver. Adına razı ver, uzad olmayanlar istəkən götürür. Bizi qallar verir. Qaşıq varımızdır, qaşıq sadə belə bölə bilərəm ki. Mənim qaşığım var. Çoxumuzda var, 2-3 nəfərdə yoxdur. Yaxşı, orada 4 tane götürürəm. Hər işləksən, gələ. Görərəm. Gələ. Birinci kantdan bazar düzünə qalxanda bax belə buzlaq var. Buzlağın altından çay axır. Üstü gördüyünüz torpaq kimi görünən əslində buzlaqdır. Onun üstündən keçməliyik deyəsən. Arı yolu dondurmaya oxşayan bu yerlər əslində buzlaqdır. Altı buzlaqdır, üstü də qardır. Biraz yumuşalıq qar. Dondurmanın üstünə araya səpiblər elə bil. Kampımız oradır. Orada qalacaq. Səhər saat 4-də inşallah bazar düzünə yola düşəcəyik. Saat 3-də hamı zavtırıq edir. Zavtırıqda da Gerkules qarşası. Günorta aş yediyimiz qazandı. İndi Gerkules pişirir. Murat, gedirəm yeməyə. Murat, qoydum çayı bura. Yeməsin qala. Bunun içində aşmışsan? Aşmışam bura. Heç olmaz. Yağın nədir? 4-də işləyib 5 dəqiqə. 10 dəqiqə işləmiş, hamı hazır olsun yuxarıda. 100 gün yeməkdir. Atışdırırız üçün. Bir dəfə şuan qaynan görürsün. Hazırda saat 5-ə qalır. Birinci kampdan ikinci kampa gedirik. Artıq günəş doğmağa başlayıb. Günəş doğur. Evin bura neçə metrdir? 3700 ha? 3200. Neçən ürəyin? 3200.
Bura Bazar Düzü'nün ikinci kampıdır, 3200 metr. 2700'den bura gelmiş. Şimdi esas yürüyüş buradan başlayır. Buradan gideceğiz Bazar Düzü'ne inşallah. Tam hazırdı. Ben de hazırım. İnşallah rahat gideriz. Erken dağlarda rahat etsin olmuyor. Ama yaxşı başlamışıq, ürəklə başlamışıq. İnşallah. Bak yuxarıda da kamp quranlar var. Müşfid gildi deyəsən orada. Müşfidin çadırı. Narın. Saat 6'dır və qəfildən hava dəyişdi. Qar kimi, yağış kimi bir şey yağmağa başladı. Hər yer dumandır, bax. Hələ xeyli yolumuz var. Biz indi təxminən 3500 metr hündürlükdəyik. Yağış yağmağa başladı. Hamı yağmurluğunu geyinir. Mənim yağmurluğum olmadığına görə elə belə də davam edirəm. Nə olur olsun, inşallah gedib o zirveyə çatacaq. Çünki ora aparan xüsusi səbəblər var. İnşallah zirvədə o haqda danışaram. Hazırda 3800'ü keçmişik. 3900 metre daxil olmuşuq. Yorulmuşuq ama devam edirik. İnşallah zirveye gelip çatacağız. Təxminən 4200 metredeyik. Zirveye çatmamıza 1 saat vaxt kalır. Çoğun başlayıb, büyüdü çoğun. Hansı 4000'liklerden? 4000'liklerden. Bu tarafta
Artıq qayıdırıq zirvədən və marşrutun məncə ən çətin hissəsi elə buradır. Bu çınqıllı yerlər. Və bu çınqılların üstündə nə qədər yıxıldığım üzə yadımdan çıxıb. Balkon kimi də 16-dır. Daş gəldi qışqırır. Və yuxarıdan daşlar qopub aşağıdakıların üstünə gedə bilər. Bələdçi də xəbərdarlıq eləyir. Və təsəvvür edin, bu iti qayaların üstündə neçə dəfə yıxılmışam, yəni sayını itirdiyim qədər. Deməli, 26-27 iyun pazartesi yürüyüşümüzün qısa özəti. 26 iyunda gəldik bura, yaxınlara kampına, birinci kampa. Çünki işlərimizi ikinci kampa daşımağa gücümüz çatmazdı. İştirakçılarımızın çoxu mənim kimi həvəskar iştirakçılar idi. Ona görə qaldıq birinci kampda və saat gecə 3-ün yarısında birinci kampdan qalxıb ikinci kampa yürüşərək. İkinci kampda ardası saat 5 idi, oradan başladıq yürüşə. Çox çətin yürüş oldu, şəxsən mənim üçün dəhşət çətin yürüş oldu. Neçə dəfə yıxıldığım, neçə dəfə düşündüm, onun artıq xatırlamıram sayını yürüşəm. Hələ yürüşdən bir gün əvvəl, akvalifikasiya yürüşü vaxtında çaya girmişəm. Bir ayağım təmiz olub, botum suyun içində idi. Amma buna baxmayaraq, səhər yürüşə başladım, davam elədim və çətin də olsa yetim zirvəyə çıxdım. Yeri gəlmişdən çaya girdiyimdə dostlarımız çəkiblər, həmin bu videonu da əlavə edəcəm. Çaya yıxılmışam. Yıxılmamışam əslində, sadəcə keçən sonra girmişəm, ayağım qayaya dəyib, bir ayağımda yüngül bari xəsarətlər var. Yürüşdən qalxmaqdan daha çox enmək şəxsən mənim çətin oldu. Çünki bazar düzü çox varlı idi, həddindən artıq varlı idi. Bazar düzünün zirvəsindəki zirvə işarəsi belə 4-5 metr qarın altında qalır. Təsəvvürün bazar düzünə getmiş üçün də bazar düzündə zirvə işarəsi yoxdur. Amma əminim ki, bazar düzü idi. Sonra bazar düzünün ətəkləri getdiyimiz vaxt quru olan yerlər qaydanda artıq qarla örtülmüşdür. Çünki çoxluğun dağın hündür yerlərindən bütün qarı gətirib ətəklərə yoxmuşdur. Orada dəfələrlə qarda sürüşmüşdür. Demək olar ki, qar uçqunla düşüb elə qarın axını ilə də getmişik. Yaxşı qərəkçilər biz vaxtında biz dayandırdı. Nəhayət, axşam saat 6-da əksər uşaqlarımız gəldilər, kampa çatdılar. Biz bir iki nəfər çətin gələndə o cümlədən mən. Saat 7-nin yarısı gəldik, kampımıza çatdıq. Hamı sağ salamatıq, hamı da yüngül bari xəsarətlər var. Kimisə barmağını zədələndi, mənim biraz ayağını zədələndi. Amma hamımız salamatıq. Və bu yürüş vaxtı mən bir daha əmin oldum ki, əgər insanın ürəyinə Allah hansı bir niyyəti salırsa, mütləq onu yerinə yetirmək istəyir. Mən Anar Nağıyevin o dağdakı videosunu görəndən sonra həmçə qıqqaçıdım ki, bir gün mən bacararam bu bacarısına çıxmağı və onun dediyi o arzusunu yerinə yetirib, onun şəhərini Azərbaycanın ən güclü zirvəsinə qaldırmağı. Bu biraz mənə fantastik gəlirdi, çünki fiziki olaraq mənim heç bir hazırlığım yoxdur. Demək olar ki, mən dağlara elə ruhla gedirəm. Ruh da bir yerə qədər, ondan sonra artıq fiziki güc tələb olunur. Amma çox mənim üçün şəxsən möcüzədir ki, ən hündür zirvəyə və ən çətin hava şəraitində bazar düzünə çıxıb və salamat geri qayıda bildim. Şəxsən mənim üçün bu möcüzədir. Və hesab edirəm ki, bunda hər halda o şəhidin ruhunun da bir rolu var. Belə günün yekunu, indi hal-hazırda çadırlarımız toplanır və biraz da maşınımız gələcək. Yenə birinci kampdan yola çıxabiliriz. Arxamda gördüyünüz bu yer ki, əslində bir blokdur. Belə blok bir bölüm, amma üstünün portalı, altı isə buzlaqdır. Azərbaycanın ən böyük buzlaqları məhz burada, hatta bizim ətəklərində, bu yatışlərə və digər ərazilərdə yerləşir. Belə buranı çox təhlükəli eləyən məsələ dedi ki, üzərindən dağa oxşuyur, amma altı torpaq deyil. Altı tam olaraq buzlaqdır. Bu buzluq bir gələndə bura tutulur. Bir zirvədən qaydanda gördüm ki, o böyük bir buzlaq parçası qopub da orada belə mağara çıxmışlar. Məhkəsəndir, çox məhkəsəndir, bir zamanda da təhlükəli deyilir. Dağ özü